Beynəlxalq Könüllülər Günü münasibətilə Azərbaycan tələbə könüllülərinin forumu keçirilir. Bakı Dövlət Universitetinin 100 illiyinə həsr olunan forumun keçirilməsində məqsəd tələbələr arasında könüllülük hərəkatının inkişafına, onların ictimai həyatında fəal iştirakının stimullaşdırılmasına dəstək göstərməkdən ibarətdir. Tədbirdə tələbələrin könüllülük fəaliyyətindən bəhs edən video çarx nümayiş olunub. Təhsil Naziri Ceyhun Bayramov savadlı və hazırlıqlı, innovativ texnologiyalara dərindən yiyələnən, milli dəyərlərə sahib, globallaşan dünyanın çağırışlarına hazır olan gənc nəslin yetişdirilməsinin Azərbaycan təhsilinin başlıca hədəfi olduğunu vurğulayıb. Təhsil Nazirliyi tərəfindən reallaşdırılan çoxsaylı layihələr içərisində bir tələbə könüllü proqramının mühüm yer tutduğunu bildirən Ceyhun Bayramov qeyd edib ki, son illərdə ölkəmizdə keçirilmiş beynəlxalq səviyyəli tədbirlərin təşkilində tələbə könüllülərin fəaliyyəti danılmazdır. Könüllülərimizin, ölkəmizin milli mənəvi dəyərləri, ölkəmizin tarixinin təbliğatçıları kimi biz görürük və bu olduqca önəmlidir. Bu hərəkat ilbəil artır və genişlənir və bu günləri burada səslənən statistika o cümlədən son il ərzində əlavə 4 regionu, 5 ali və 2 orta ixtisas təhsil müəssisəsini əlavə etməklə və genişlənməklə biz həmin bu 11 region, 26 ali və 18 orta ixtisas təhsil müəssisəsi və 23 mindən artıq könüllünün əhalitəliyini bu günləri qeyd edə bilərik. Bir tələbə könüllü proqramı BMT inkişaf proqramının dayanıqlı inkişaf məqsədlərini dəstəkləyən və könüllülüyü uğurla təbliğ edən ən böyük tələbə könüllü platforması olduğuna görə BMT inkişaf proqramının Azərbaycandakı rezident nümayəndəsi Alessandro Fracassetti tərəfindən mükafatlandırılıb. Tədbir çərçivəsində bir tələbə könüllü proqramının hesabatı təqdim olunub. Həmçinin ilin ən fəal tələbə könüllüləri mükafata layiq görülüblər.